Baş sponsor Azərbaycanın ilk özəl təcili tibbi yardım xidməti Referans Ambulansdır. Azərbaycanda bu il 284 nəfər qızılcaya yoluxub. Son dövrlər bu xəstəlik sürətli şəkildə yayılır. Səhiyyə Nazirliyindən verilən məlumata görə, bu əsasən uşaqlar arasında müşahidə edilir. Təsdiq olunan hadisələrin yalnız 12 faizi yaşlı insanlar arasında olub. Həkimlərin məlumatına görə, qızılca xəstəliyi uşaqlıq dövrünün infeksion xəstəliklərindən hesab olunub. Sağalan xəstəliklər qrupuna daxil olsa da, uşaq yaşlarından peyvətlənmə olmazsa, ağırlaşmaya gətirib çıxara bilər. Buna görədə peyvəntlənmə qızılca xəstəliyi ə qarşı ən effektiv profilaktika üsuludur. Ümumdünya Səhiyyə Təşkilatının Azərbaycandakı nümayəndəliyinin yaydığı məlumatda qeyd olunur ki, 2021-ci ildən başlayaraq qızılcığa qarşı peyvəndin əhatə dairəsinin azalması nəticəsində 2022-ci ildə qlobal miqyasda qızılcığa yoluxma hallarının sayı 18% Ölüm hallarının sayı isə 43% artıb. Qızılcaya qarşı peyvəndləmə əhatəsi 95%-dən aşağı olduğu zaman bütün ölkələr və icmalar üçün xəstəliyin geniş yayılma riski yaranmış olur. 2000-ci ildən 2022-ci ilə qədər qızılcaya qarşı peyvənd qlobal miqyasda 57 milyon insanın qızılcadan ölməsinin qarşısını alıb. Həmçinin qeyd edilib ki, qızılca 5 yaşdan kiçik uşaqlar üçün daha təhlükəlidir. Bu xəstəlik onlarda pnevmoniya, beyin iltihabı və ölümlə nəticələnə bilər. Bu ilin aprelindən bəri ölkədə 300-ə yaxın qızılcaya yoluxma hadisəsi qeydə alınıb. Səhiyyə Nazirliyi bildirir ki, onlardan 35-i yaşlı insanlar olub. Baş həkimdəsiz. Referans Poliklinik Nəsimi filialının baş həkimi, pediatrı Gülşən Həsənova ilə bu barədə danışacağıq. Xoş gəlmisiniz studiyamıza. Xoş gəlmisiniz. E, həkim, qeyd etdim ki, qızılcaq xəstəliyi yeni duyduğumuz bir xəstəlik deyil. Hər zaman bu olub, yəni ki, bundan sonra da olacaq. Hətta belə bir deyim var da, deyirlər ki, insan dünyasını dəyişir, məzarda belə olsa bu xəstəliyi keçirir. İndi biz bilmirik. <laughs> biz bilmirik, amma bunu eşitmişik. Bəs niyə bu cür təşvişlə qarşılanır? Niyə? Sabahınız xeyir olsun bir daha. Təşəkkür edirəm. Həqiqətən də çox vacib bir mövzuyə toxunmusunuz. Və kanal tərəfindən əhalinin maarifləndirilməsi daha önəmlidir. Nəyinki əhalinin müxtəlif sosial media saytlarından girib rəsmiləşməmiş təkmilləşməmiş insanlar tərəfindən müxtəlif məlumatları oxuyub və təşvishə düşməsi. Təşəkkür edirəm. Yəni həqiqətən də mən təşəkkür edirəm ki, yəni siz bu haqqda məlumatı olan, bu sahədə praktik fəaliyyəti olan həkimləri dəvət edərək insanları maarifləndirirsiniz. Çünki onlar müxtəlif saytlardan, müxtəlif şəxslərin, anlaşışı olmayan şəxslərin qızılca haqqında yazdığı məlumatları oxuyaraq birbaşa da təşvishə düşürlər. Yəni. Mən demirəm ki, ehtiyatı əldən vermək lazımdır. Təbii ki, dediyimiz kimi ehtiyatlı gidin yaraşılıqdır. Ehtiyatlı olmalıyıq. E, amma bu dərəcədə də təşvişə düşməməliyik. E, hər gün dəfələrlə istər e, xəbərlərimizdə olsun, istər digər kanallarda Təbib və onun nümayəndəliyinin gündəlik, e, yəni yenilənmiş, refresh olmuş məlumatları əhaliyə çatdırılır. Hı. İstər Ümumdünya Səhiyyə Təşkilatı tərəfindən olsun, istər Avropada nəsə bir yenilik varsa qızılca ilə bağlı, inanın ki, bunu hamından öncə Təbib və onun nümayəndəliyi bilir. Daha sonra biz bilirik və əhalini maarifləndiririk. Yəni onların müxtəlif sayt lardan nəsə oxuyub, yəni lazımsız bir məlumatlarla təşvishə düşməyi önəmli deyil. Sadəcə izləməsi, kanalları və xəbərləri və təbib nümayəndələrinin fikirlərini, bəli, rəsmi mənbələrdə da, bəl. izləmək daha düzgün, düzgündür. Çox düzgündür. Demək, e, təbii ki, qızılca əvvəldən olan bir uşaq xəstəliyi idi. Hə. Hə. Hətta biz tələb olduğumuz dövrlərdə də var idi və heç kim də təşvishə düşmürdü. Bir infeksion xəstəlik kimi keçirdirdi və hətta keçirtməlisən deyiləndə bir şey bir anlayış var idi qızılca virus infeksiyasıdır Hı -hı. və digər virus infeksiyalarından önəmli fərqi var yolxuculuq qabiliyyəti çox yüksəkdir. Yəni asanlıqla, hətta siz biz bu mərtəbədə olaraq sizdən də yuxarıda 10-cu və 15-ci mərtəbədə olan bir şəxsi və ya hətta həmin şəxs xəstə bir şəxsin aşağı mərtəbədəki şəxsi yoluxdurma ehtimalı var. Yəni o dərəcədə uçucudur. Yəni burada biz COVID pandemiyə dövründə maska geyinib, yaxın təmasda qorunurduqsa COVID-ə yoluxmamaq üçün, amma Qızılcada bu mümkün deyil. Yəni o dərəcədə hətta konyunktiv konyunktivit ilə, yəni gözün səhlək dişası ilə belə havadan yoluxuculuq qabiliyyəti var daha çox 5 yaşına qədər uşaqlarda müşahidə olunur. Nəyə görə hal-hazırda bu şəkil alır qızılca infeksiyası? Bilirik ki, COVID pandemiyə dövrünə girdik. Bu dövrdə qapanmalar oldu. Hı. Təbii ki, heç kim istəməzdi ki, övladını Yəni peyvənddən yayındırsın və ya da vaxt-vaxtında profilaktik müayinələrə getməsin. Yəni şərait elə gətirdi ki, biz qapanmalara getdik və heç kim poliklinikaya gedə bilmədi, uşağını vaxt-vaxtında peyvəndləyə bilmədi və nəticədə də bu bu şəkildə bir fürsət aldı. Məntiqlidir. Bəli, yəni burda bilirsiniz necədir, bəzi mənbələrin qeyd eləməyi ki, yox peyvənddə ehtiyac yoxdur, peyvənd onsuz da elə bir önəm daşımır. Artıq bu vizual olaraq biz görürük ki, peyvənd doğrudan da böyük bir önəm daşıyır. Yəni bu müddət ərzində ki, uşaqlarımız qızılca peyvənddə almadı. Yəni niyə görə bu müddətə qədər COVID dövrünə qədər bu pandemiya yox idi, epidemiya yox idi. Amma indi artıq epidemiya dövründə gedir. Çünki o dövrdə peyvəntlənmə olmadı və sərhədlərimiz də bağlı idi. Sərhədlər açıldıqdan sonra ki, peyvəntlənməmiş insanların xarici ölkələrə gedişi gəliciyi. Çünki Avropa ölkələrində bu daha çox, xüsusilə də zəif müşafi etmiş ölkələrdə bu virusun infeksiyası daha çox vüzat alıb və oradan daşıcılıqla bizə gətirməsi və peyvəntlənməmiş uşaqların yoluxması Ya yəni, normal bir haldır. Normal halda qarşılanmalıdır. Amma artıq bizim bu haqqda e, məlumatımız var və biz Hı. elə bir yoldayık ki, hələ ki e, epidemiyə və ya toxpandemiya halı elan olunmayıb. Yəni nə qədər gec deyil, biz tədbirimizi görə bilərik məlləxəstəliklərdə bax bu bu türlüdə, yəni viruslarda mən düşünürəm ki, cəmiyyətin rolu böyükdür. Təbii ki, yəni o karantin qaydalarını bəli, biz bəli, özümüz sərtləşdiririk biz bəli. özümüz. Biz bəzən e, məkan axtarırıq ki, kimlərinsə üzərinə bunu yığaq. Amma düzgün deyil. Düzgün. Bu cəmiyyətin bəli, problemidir. Bəli. Mən hətta e, xəstəliyin gedişinin ağırlaşmasında ölüm hallarının baş verməsində belə düzgün yanaşmamaqda görürəm. Yəni yenə də deyirəm, bütün xəstəliklərdə ölüm halı proqnozlaşdırıla bilər. Bu təkcə qızılcıya aid deyil. Yəni grip infeksiyasında da ölüm halı ola bilər. E, sadəcə e, onu, e, yəni bu dərəcədə təşvishə salacaq dərəcədə valideynləri narahat etmək lazım deyil. Yə, bu sözüm təbii ki, rəsmiləşdirilməmiş sözlərdir. Bir az risk və təşviş arasında fərq qoymaq lazımdır. Bəli. Də? Əsas ə, məsələ nədir? Ümumiyyətlə mən qeyd etdim ki, qızılca infeksiyasını valideynlərimiz üçün də geniş bir məlumat olsun deyə. Ə, i̇nfeksiya digər virus infeksiyaları kimi bu nağınçsılıqla başlayır, öskürəklə başlayır, yüksək qızdırma ilə başlayır. başlayır, başlayır. Yəni bütün qrip və ona bənzər infeksiyalarda necə başlanğıc varsa, Hı -hı kataral dövr. Bu virus infeksiyasında da eyni dövrdür. Yəni elə bir xüsusi həkim lazım deyil bizə ki, gəlib həmin dövrdə uşağa qızılca diaqnozunu qoysun. Yəni bu mümkün deyil. O diaqnozu qoymaq. Kataral inkubasiya dövründə. Amma kataral dövrdə ki, bu əlamətlər başlayır və kataral dövrün son 2-ci, 3-cü günündə səpkiyə yaxın olan dövrdə ağzın sərhli qışasında Sırf ancaq qızılcıya məxsus olan səpkilər olur. Bunun alemin adıyla filatokoplik lekələr deyirlər. O lekanı valdenda görə bilər. Ağzın çəhlik şahsını hər gün müşahidə etməklə yanağın iç səfli qışasında və yaxud da çağırıldı həkim də görə bilər. Hmm. Yalnız o dövrdə biz onu aşkar edə bilərik. Artıq səpkə başladığı dövrdə onu biz görmürük. Aydınlıq. Səpkilər də başlayanda etapla səpər. Bu da qızılcığa məxsus olan bir şeydir. Yəni ilk dəfə qulaq arxası, başın tüklü hissəsi, üzdə başlayır. İkinci günü etapla bədən gövdə, üçüncü günü aşağı ətraflara yayılır. Hmm. Səpkilərimiz birləşməyə meylli səpkilər olur. Bir şey qeyd edim, burada ölüm halları və ağlaşma halları nə ilə əlaqədar olur? Birinci növbədə mən istər qızılca infeksiyası olsun, istər digər virus infeksiyaları olsun, valideynlərə sözüm normal otaq temperaturasının və normal otaq nəmliyinin olmasıdır. Əgər bir uşaq hər hansı bir infeksiya yoluxursa, istər qızılca, istər digəri, katral dövrdə Bu uşağın gözünün sulanması, burun ifrazatının artması, öskürəyin başlaması bu bədənin maye itkisinə səbəb olur. Düzdürmü? Hətta bəzən diareya da səbəb olur. Yəni duru necis ifrazına da səbəb olur. Bəli. Bu mayeni bərpa etmək lazımdır. Təbii ki, içlə maye ilə. Amma elə uşaqlarımız var ki, maye qəbul edə bilmirlər. Etmirlər. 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 Nə qədər təşdişdir. Bəzi hallarda bu uşaqların ağzı bağlanır bəli, və istəmirlər. Bəli. Bu dövrdə bizim ona ən böyük köməkliyimiz otağımızın temperaturasını və nəmliyini düzgün saxlamaqdır. Ən yəni, bir şey nəzərdə tutaq ki, bədənimizin əsas termometr funksiyasını daşıyan burnumuzdur. Burnumuzun özəl bir xüsusiyyəti var. Hı -hı. Onun içinin seikli qişasında kirpikli epitel var. Hansı ki, havadakı bütün zərərli cisimləri tutur, zərərsizləşdirir və ötürür aşağı tənəffüs yollarına. Əgər uşağınız xəstələnirsə, Hı -hı. və valideyn evi pəncərəni hər yerə qapatıb, istilik sistemini qoşub, evin temperaturunu normadan yuxarı qaldırırsa, Burun səhli qişasının daha çox qurumasına səbəb olursa, nəticədə nə baş verir? Uşaq burunla nəfəs ala bilmir, başlayır ağızla nəfəs almaq və heç bir hava zərəlsizləşdirilmədən aşağı tənəffüs yoluna keçir. Təbii ki, bu virus infeksiyasının ikincili artışmasına səbəb olacaq. Pnevmoniya başlayacaq, bronkit başlayacaq. Dəli, dəli. Burun tutğunluğuna nəyə səbəb olur? Biz çox gözəl bilirik bunu ki, burunla gözümüz, burunla qulağımız arasında əlaqə var. O qədər gözəl məqamlara toxunursuz, bizdə də bir məsələ var. Məyen xəstəliklər var ki, orada təbii ki, soyuq olmamalıdır da xəstəyə. Amma hava almaq, otağı havalandırmaq bu başqa anlayışdır da. Bəli, bəli, bəli. İndi üzr istəyirəm sponsorumuzun vaxtıdır. Bir də sponsorumuza təşəkkür Buyurun. edim. Söhbətimizi Buyurun. davam edək. Uh -huh. Azərbaycanın ilk özəl təcili tibbi yardım xidməti Referans Ambulans 7/24 hər bir vətəndaşımıza xidmət göstərməkdədir. Ambulans maşınları ən müasir tibbi avadanlıqlarla təchiz olunub. Referans Ambulans hava və quru təxliyəsi ilə həyat qurtar üçün saniyələrlə çalışır. Göstərilən xidmətlər təcili tibbi yardım, pediatrik təcili tibbi yardım, pasiyent təxliyəsi, standbay xidməti. Yəni istənilən məkanında müşayiət, ətraflı məlumat ulduz 0003. Həkim, davam edək. Qeyd etdim ki, Referans Poliklinik Nəsimi filialının baş həkimi pediatr Gülşən xanım Həsənova ilə qızılca xəstəliyi haqqında danışırıq. Doğrudan da çox faydalı məsləhətlər verir. Qulağınız, gözünüz bizdə olsun. Davam edək. Zəhmət olmasa. Deməy valideynlərə bayaq qeyd dediyim kimi səslənirəm ki, birinci növbədə uşağınızda burun axıntısı, öskürək, göz sulanması, yəni ilkin katalal əlamətlər gördüz. Görəcəyiniz birinci iş otağınızı sərin saxlamaqdır. Aha. Normal otaq temperaturumuz olmalıdı 18-23 dərəcə arası, uh -huh. ideal 21 dərəcə. Normal otaq nəmliyimiz olmalıdı 40-60% arası, ideal 55%. Karantin günü neçə gündür? Karantin günümüz 7-17, maksimum 21 gündür. Aydın. Yəni yəni o karantin günü bizə nə verir? Əgər bir uşaq qızılca infeksiyasına uh -huh. yoluxdu sa. O uşağın evdə oturması təbii ki, katalal dövrlərdə heç bir valideyn bilmir uşağı qızılcad. Onu heç kim bilə bilməz. Hı -hı. Bütün xəstəliklərdə buruna xınsı, öskürək var. Fakt odur ki, həmin dövrdə də son 2-3 gün ərzində də uşaq yoluxucu olur. Yəni sadəcə səpməsi önəmli deyil, yoluxucu olması üçün. Və o dövrü gözdən qaçırırıq. Ona görə də katalal aləmlər başlayan ki, uşağın evdə oturulması şək Həkim, antibiotiklərə meylliliyimizdən xəbərdarsınız da, yəqin ki, bəli, nə oldu? Bəli. Bir antibiotik qonşu deyən, nə bilim, bəli, bəli. Bəli. bizə elə bil ki, bir adi vitamin dərmanı kimi bəzi yanaşanlar da var. Bəli, buna Həkim məsləhəti olmaz. Bəs olmadan. bu hallarda həkim məsləhəti olmadan hansısa bir antibiotikin qəbulu, iynəsi, yəni nə fəsatlar verə bilər? Demək, qızılca simptomatik müalicə olunur. Hı -hı. Xüsusi özəl bir müalicəsi yoxdur, xüsusi Hı -hı. bir dərmanı yoxdur və antibiotiklə də müalicə olunmur. Qızılcanı yalnız ikincili ağrılışma antibiotika ehtiyac duyura bilər. Həkim göstərişi olmadan antibiotik başı olmamalıdır. Nə üçün? Ee, virus bu, qızılca virusu Bizim damarları sevən bir virusdur. Xüsusi bir sevgisi var insan bədəninin damarlarına qarşı. Hər bir xəstəliyin də xarakteri var. Bu onun xarakterik xüsusiyyətidir. Məsələn, COVID virusu ə, və ya qrip virusu bunlar neyrotrop viruslardır. Hı. Sinir sistemini çox sevirlər, sinir toxumasını. Amma qızılca virusu damarları sevir, kiçik kapillarları sevir və damarların divarını iltihablaşdıraraq onların boşalmasına və asanlıqla damar daxili mayenin kənara çıxmasına səbəb olurlar. Və ağrılışma da bu zəllə baş verir. Hı beyin ödəminə səbəb olur. Mayenin e, kənara çıxması qan damarlarının pnemoniya ağciyər iltihabına səbəb olur. Bu ikincili otit, orta qulaq iltihabına səbəb olur. Bu ikincili ağırlaşmalarda əgər göstəriş olarsa həkim tərəfindən antibiotik müalicəsi aparıla bilər. Yalnız həkim tərəfindən. Aydındır, həkim Amma öncədən aparırsınızsa, bədəninizin müqavimət sistemini salırsınız və virus infeksiyasına orqanizmin mübarizə aparmasına imkan vermirsiniz. Peyvəd mütləqdir, çox xahiş edirəm. E, məsəl üçün mənim oğlum 1 yaşında, yəni 12 ay ayında artıq 1 doza qızılca peyvəndini vurdurmuşuq. 6 yaşında bir də vurulmalıdır da. Yəni məsəl üçün mən bilirəm ki, qızılca qaçılmaz bir xəstəlikdir. Bəli. O tuta bilər, amma tutsa belə artıq bir doza, yəni uşaq hələ e, hansı yaşdadır? 4 yaşındadır. Aha. Demək, Ümumdünya Səhiyyə Təşkilatının protokoluna əsas olaraq, Aha. əgər bir ölkədə əslində qanunan 1 Aha. yaşında və 6 Aha. yaşında vurmaq. Əgər bir ölkədə epidemiya və pandemiya elan olunsa, məsələn, Səhər günü biz də təbii Bəli. epidemiya elan etsə, 9 ay, 6 və 1 yaş arası uşaqlara qızılca peyvəndin bir dozunu vurmaq olar. Aha. 9 aylıq uşaqlara bir doz vurmaq olar. Bir də 6 yaşında olan dozu 4 yaşından etibarən vurmaq vurmaq, vurmaq olar. olar. Bəli, əgər epidemiya elan olunsa. Aydın. Epidemiya elan olunmadı halda vurduğunuz bir dozla ifadə etdi 1.6 yaşında vuracaq. Təşəkkür edirəm həkim gəldiyiniz buyur, üçün. Qeyd etdim ki, studiyada Qızılçayla bağlı Referans Poliklinik Nəsimi filialının baş həkimi pediatr Gülşən Həsənova ilə söhbət etdik. Ee, sabahlarımız gözəl xəbərlərlə açılsın. Hər birinizə gözəl həftə sonu arzu edirəm. Gələn həftə, gələn şənbə səhəri saat 10-da görüşmək ümidiylə. Baş sponsor Azərbaycanın ilk özəl təcili tibbi yardım xidməti Referans Ambulansdır.